Jackpot bir qiymətə sizlərə Toyota Prado çıxır satışa. Harda var bu qiymətə Toyota Prado? 2010 avtomobilimiz zavoddur. Yəni aşmış problemli maşını ucuz qiymətə çıxartmırıq. İdeal maşını ucuz qiymətə, ucuz avtosalondan əldə edə bilərsiniz. Ümumi şəkildə avtomobilimizi təqdim eləyək. 2010-un 2.7 mühərrik Pradosu 7 yerlik, 7-ci yerin kondisionerinə qədər mövcuddur. Arxa parkadarlar işlək bir vəziyyətdə. Avtomobili A-dan Z-yə qədər sizə incələyirik dostlar. Tələm-tələsik video çəkmirik. Bax, təkərlərinə kimi yenidir. Qara dəri salon, eva ayaqaltılar, arxa klimat kondisionerinə qədər mövcuddur avtomobildə. Bax, ön hissəsində sizlərə təqdim eləyək. Ön hissədə güzgülərin qatdalanması, bax, multirol, klimat kondisioner, böyük Android monitor. Cəmi 230 min yürüyüşdədir. Xaladenikə qədər mövcuddur. 2.7-lərdə redkidir, biləsiniz. Xaladenik 4 motorlarda olur, bizim 2.7-də var amma. Oturacaqların istilməsi mövcuddur avtomobildə. Bax, keç qabağa Fəqan. Bax, ön hissəsini də göstərim sizə. Yəni, bəziləri çıxıb deməsin ki, indi 27.500-də Prado çıxır, aşıbdır. Bakabin Langeronda iş gedibdir, xeyr. Bax, ümumi şəkildə avtomobili sizlərə təqdim eləyəcəyik. Bax, gəl Bakabin Langeronunu da göstər. Bax, el yerində 4L. Yəni, bunu məqsəd odur ki, bax, Prado istəyənlər bunu bilir. 4L yerində mühərrik də işlək vəziyyətdə çəkirik. Mühərrikinə kimi ideal vəziyyətdədir. Bəziləri kimi motorunda problem var, söndürüb çəkmirik. Yağ yeməsi belə yoxdur. Təcili satıldığı üçün 2010-un 2.7 bax belə bir ideal Pradosu cəmi 27.500-ə satışdadır. Ünvanımız Köhnə Günəşli ucuz avtosalon. Bizi takip etməyi unutmayın ki, belə avtomobilləri ilk görənlərdən olasınız. Buyurun, xidmətinizdəyik.